Prezident administrasiyasının keçmiş şöbə müdiri, prezidentin keçmiş köməkçisi Əli Həsanov isminə taqa cəlb olunması barədə yayılan məlumatların yalan olduğunu deyir. O, bu barədə öz Facebook səhifəsində yazıb. Bildirib ki, son günlər sosial şəbəkələrdə prezident yanında kütləvi informasiya vasitələrinin inkişafına dövlət dəstəyi fondu və jurnalistlərə mənzillərin paylanması ilə başlayan cinayət işinə onun təqsirləndirilən şəxs qismində cəlb edilməsi kimi iddiaların heç bir əsası yoxdur. O bildirib ki, hazırda Türkiyədə müalicə alır və Halcanın gedişindən asılı olaraq 10-15 günə Azərbaycanə qayıtmağı planlaşdırır. Son günlər sosial şəbəkələrdə həm də iddia olunurdu ki, Əli Həsanovun Türkiyədə olduğu xəstəxanayla əlaqə saxlanıb və onun səhhətinin təyarıyə minməsinə imkan verib-vermədiyi öyrənilib. Həbələ iddialara görə Əli Həsanova deyilib ki, yaxın müddətdə geri dönməsə, haqqında beynalxalq axtarış elan ediləcək və qolu qandalla Azərbaycana gətiriləcək. Turan agentliyi bu iddialarla bağlı Baş Prokurorluğun mətbuat xidməti ilə əlaqə saxlayıb. Amma Prokurorluq Əli Həsənovun istintaqa cəlb olunması barədə xəbəri nə təsdiq nə də inkar edən açıqlama verib. Prokurorluqdan bildiriblər ki, Çivin İnşafına Dəstək Fondunun vəzifəli şəxsləri barədə küllü miqdarda mənimsəmə, vəzifə səlahiyyətlərindən sui-istifadə və digər maddələr üzrə cinayət işi başlanıb. Həmin cinayət işi üzrə də təqsirli şəxslərin dairəsini müəyyənləşdirilərək məsuliyyətə cəlb olunmaları üçün istintaq tədbirləri davam etdirilir. Kütləvi informasiya vasitələrinin inkişafına dəstək fondu isə 2008-ci ildə prezidentin sərəncamı ilə yaradılıb. Prezidentin ictimai-siyasi siyasət məsələləri üzrə köməkçisi Əli Həsənov da uzunmüddət mətbuatla bağlı məsələlərə nəzarət edib. 2019-cu ilin noyabrında onun vəzifəsindən itirməsindən sonra fondun direktoru Vüqar Səfərlid də işdən azad edilib. Az sonra isə fonda qarşı cinayət işi açılıb. Hələlik Vüqar Səfərlinin özü və ya vəkililərinin ittihamlarla bağlı mövqeyi mətbuatda səslənməyib.